Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Masazır qəsəbəsində Cantəpədə Dövlət Yol Polisi İdarəsinin arxa tərəfində asfalt yolun düz kənarında bu darvazanın ağzı. Asfalt yoldur. Marşrut keçir. 20 yanvara gedən 143 nömrəli marşrutun düz üzərində belə bir 3 otaqlı həyət evi çəkib təqdim edəcəm. Sənəd paket Kupçalıda ev 13-14 yaş kürsü üzərində inşa olunub. Zirzəmiyə keçid baxın buradan qoyulub. Vaxt itirməmək üçün sizə o hissəni göstərməyəcəm. Rahatlıqla hərəkət edə bilirsiniz. Ev dörd bir tərəfdən qoşa kubiklə tikilib, mərtəbənin tamamında da beton kəmər atılıb, həyətyanı sahə bu qaydadadır. Sot yarımda inşa olunub, hündür, rütubətsiz, gözəl havası olan bir ərazidə yerləşir. Deməli, daxil oluruq evə. Dəhlizdə də radiator xətti nəzərdə tutulub. Sağ hissədə yerləşir evin qonaq otağı. Təxminən 20 kvadrat metrlik bir qonaq otağı var. Çox səliqəli şəkildə təmir olunub. Kondisioner və televizyon xətti çəkilib, evində torpağında kupçası var. Qaz su elektrik enerjisi fasiləsizdir, mərkəz kanalizasiya ərazidə fəaliyyət göstərməklədir. Bu, ailə üçün nəzərdə tutulmuş yataq otağı, bu növbəti otaq, ümumilikdə 3-cü otaq. Bu evin sanitar qovşağıdır. Son olaraq da mətbəx sahəsini göstərim. Burada evin mətbəx sahəsi. Evin start qiyməti təklif olunur 90 min manatdan şəhərə birbaşa panoraması olan şəhərə çox yaxın bir ərazidə yerləşir. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Sağ olun, hələlik.